üzük gəlib. Bu evlənmə təklifi mi acaba? Doğum günü hədiyyələrimi açırıq. Başlayaq Dolce ilə. Əslində bir sir verir. Burada bir hədiyyə var, o yeni il hədiyyəsidir, buna qatmışam. Səncə nə var burada? Ay Allah, nə gözəldir. Təşəkkür ederim. Kimin aldığını söyləyəməm. Bu mənim istədiyim bir şeydir. Bax, bu yeni il hədiyyəmdir əslində. Bunun patriarkalısı. Ya bu da tütürdən gəlmiş. Tata! Bunu mənim çox yaxın rəfiqəm və kosmetologum Ülker xanım alır. Gün oldu, görsən sən. Vay vay. Gözəl. Teşekkür ederim canım ablam. Məhsin hədiyyəsidir. Məhsin mənim canım menajerim. Wow, sağ ol. Az sağ da ayrılıqdır. Niyə aldın? Qiyməti də üstündən qalma. 440 man. Evet, gələn dəfə mən 450 nəsə alım. Bu da Məhsin hədiyyəsidir. Bu ay yaxşı faizlər qazanmışsan ha. Bağlı şeyler alırsan. Hoşuma gel. Wow, güzel. Çok tarz. Kesene bereket canım. Teşekkür ederim. Kızıldı bu. Şunun üstünde Jasper Jewelry yazılıb. Jasper bu. Mənim sevgiyle öz adımı hazırlatdığım set var idi. Bir de Şahmeranım var idi mənim A hərfində. Hamı soruşurdu onu. Bunu oradan hazırlattırmışam. Ay beni unutmamışlar. Benimle evlenir misin? Teklif ediyor. Ay güzeldi. Sevginin baş hərfinə oxşur.